olsunlar kızım, nə Sırıl İlyasın bacısı. Mən qardaşımla fəxr edirəm, o bir qardaş yox, həm dost, həm bizə ata əvəz olur. O torpağını, vətənini bizdən də çox sevdi, biz onunla fəxr edirik. Onun şücayəti, onun qəhrəmanlığı dillərə dastan olur. O öz işi ilə bağlı heç zaman, heç yerdə bir kəlmə söz danışmaq. Çünki onun sənəti, onun vəzifəsi məxfiliyidir. O, onu axıra qədər də qorudu. Vətən uğrunda gedən döyüşlərin hər birində iştirak edirdi. İştirakın hər zaman hər bir əsgərin qayısına qaldı. Onlara hər zaman dəstək oldu, onlara səbirli, təmkinli olmağa arz etdi. Hər zaman özündən böyüklərə də, balacalara da dayı əvəzi oldu onlara. Hər kəs ondan kömək etdi, bir fikir almaq üçün həmişə ona müraciət edirdi. Mən qardaşımla fəxr edirəm. Onun yoxluğu çox çətindir. Biz indi onun acısına zülümlə də olsa dayanır, amma fəxr edirik belə bir cənnətdə də. Hər kəsə qismət olmur cənnətdə olmaq. Allahın yanında hər zaman bizlərlə, bizlərlə həmişə. Biz onunla fəxr edəcəyik ömrümüzün axırına qədər. Onun övlətləri də bütün Azərbaycan xalqınla fəxr edəcək. Bütün şəhidlər bizim qardaşlarımızdır. Hər birini çox sevirik. Hər biri vətən uğrunda canını fəda etdilər. Hər zaman qayğı keş, səbirli bir insan idi, təvəzzükər bir insan idi. Heç zaman gözü yüksəkliklərdə olmadı. Sadə, mehriban, güləriz qardaş oldu bizə. Tək bizə yox, bütün onu tanıyanlar, bütün onun əsgər yoldaşları, hər kəs onun haqqında elə gözəl sözlər danışır. Heç bəlkə də əzizinin, yaxınlığının elə onlara qarşı olan münasibətini görür. Bir qəhrəman idi qardaşım və elə də qalacaq. Biz onunla fərq edirik hər zaman. Bir qızı, iki oğlu var. Allah saxlasın. Bugün İlyasın iyisini, qoxusunu deyərdim. Əlbəttə. Balalarından alırsınız mı? Biz onun qoxusunu hər zaman elə özünün burada olmasa da yenə də qoxusu qurduğumuzdadır. Qalan da ki, onun balalarından aldıq, anamdan aldıq, həyat yoldaşımdan aldıq. Allahın balalarına can sağlığı versin. Ona layiqli övlatlar olsun, xeyirli övlatlar olsun vətən üçün. Əmanətlərini bizə verdi. Biz də inşallah gözümüz kimi qoruyar olurlar. Əmanətlərinə sahib çıxarsınız hər zaman. Allah səbir versin bacı. Sağ ol, sağ ol. Mən Rəhimova Əhsanə, İlyasın bacısıyam. İlyas bizə həm ata oldu, həm qardaş oldu. Atam dünyasını dəyişəndən sonra İlyas yükü öz çiyninə götürdü. İlyassız bizim bir günümüz yoxdur. Həmişə yanımızda. İlinə qədər də gözləyirdik ki, bəlkə qayıdır. Amma qayıtmadı. Qardaşlarla çox çətin bir təhər olsa dözürük. Amma bizim üçün bir şərəfdir orada ki, şəhiddir. Şəhidli zirvəsi çox böyük. Allaha uzadı. Allah bütün şəhidlərimizə rəhmət etsin. Amin. Bu paltarın geyinib getmişdi hərbiyə. Bu paltarın geyib gedəndə orada dəyişib keşfiyyət geyimi geyinirdi. Amma hələ də onun iyisi o paltarıdadır. Biz onun iyisini ondan alırıq. Mən paltarı ilədikcə balaca oğlu gəlir. Mənə də əpi deyirdi həmişə. Bir mən də istəyirəm, iyiliyim. O iyi ilə o da nəfəs alır. Hələ atası heç onu qucağıma o qədər almamışdı. Amma indi atanın şəkillərini görəndə, atanın paltarını görəndə istəyir ki, ancaq onu qucaqlasın. İnsan ürəyə dağlanır. Söz tapılmış söz ki, bir kəlmə deyəsən ki, uşağa necə başa salasan ki, atan belədir. O hələ heç onu başa düşmür. Böyüyənlər, böyüklər bilir, amma o başa düşmür. Mən Əliyev Artı üçün Məsul İlyasın, Şəhid Məsul İlyasın həyat yoldaşıyam. Həyat yoldaşım olan Məsul İlyas 15 ildən artıq hərbi xidmətə qulluq etmişdir. Qeyd edim ki, Beylədən rayonu Mürabat kəndində 1985-ci ildə bilməyə gəlsə də, ancaq onun atası, bilirsiniz ki, əslən Cəbrailə idilər, Süleymanlı kəndində bir başı çatmışdır.
uşaqlıqları həmin kənddə böyümüşdür. Hər bir zaman onun ürəyi həmin belə deyək də düşmən tapdağı altında olan torpağın geri alınması ilə ürəyə döyünürdü. Qeyd edim ki, İlyas kəşfiyyatçı kimi hərbi xidmətdə də qulluq eləmişdir. Sonradan isə hərbi xidmət bitirdikdən sonra en sayılı hərbi xidmətdə qulluq etməyə başlamışdı hərbiçi kimi. Bu işlədiyi müddətdə onların komandirlərinin sevimlisi kimi olmuşdur. İlk öncə çağrı şütbəsi alan Nəsur İlyas 2018-ci ildə heç bir ay demiyorlar ki, kurs bitirmədən bir ona gizli rütbəsi də verilmişdi. Burada da görürsünüz, onun medalları var, onun xidmət etdiyi illərdə, yəni 2016-cı ildən ona xüsusi demiyorlar ki, hər bir zaman hərbdə göstərdiyi şücaətə görə onu medallarla təltif olmuşdu. 2016-cı ildə hətta qeyd edim ki, Azərbaycan Xalq Cümhuriyyətinin yaranması ilə görə də ona medallarla təltif olmuşdu. Hərbdə xüsusi fərqlənməyə görə də tərtiblər olmuşdur. 2016-cı ildə baş verən aprel döyüşlərində iştirak edən Nəsur İlyas burada çox qəhrəmanlıqlar göstərilmiş. Demək olar ki, hətta qeyd edim ki, bu qəhrəmanlıqların haqqında onun yoldaşları çox danışmışdır. İlyas öz hərbdə gördüyü işlər haqqında heç bir zaman sevmədi evdə danışmağı. Hər bir zaman, heç mən məktəbə gedən zaman mənim hətta şagirdlərimlə məlumat verildi ki, İlyasın başına ermənilər tərəfindən pul qoyulubdur. Aprel döyüşçüsü kimi orada qəhrəman çoxlar demək olar ki, bu gün bu yaxınlarda bizə iş yoldaşı gəlmişdir Əli Vasim. Ondan sonra biləndə ki, İlyas heç bir haqqında, hər haqqında danışmadı. İlyas nə qədər erməni öldürübdür? Sual verdim. Cavabım dedi ki, İlyasın saçı küçük qədər o erməni öldürmüşdür. Hətta onu şəhid olan zaman Abdullah Qurbanov şəxsən bizdə iştirak etmişdi dəfn günü. Orada belə bir fikir qeyd etdi ki, İlyas öz qisasını almış şəhiddir ki, o demək olar ki, yüzlərlə erməni öldürmüşdür. Və aprel döyüşündə İlham Əliyev tərəfindən şəxsən bu qızıl saat təqdim olmuşdur və onun kitləyə görə medallara təltif olunmuşdur. 2018-ci ildə bəlkə etdiyim kimi gizli rütbəsi verilir, heç bir məktəb kurs bitirmədən Nəsur İlyasə. Artıq o xüsusi təyinatlı idi. Xüsusi təyinatlı olma yaşı onu xüsusi demək olar ki, xarici ölkələrdən, yəni əsasən ingilislərdən onlar təlimdən keçirilmişdi. Və bu təlimlərdə də fərqləndi və ona hətta sertifikat verdilər. Hətta orada qeyd edim ki, bir gün onun sualının kod adı var idi. Və o kod adında yazılmışdı ki, Rəhimov Ceyhun Ömər oğlu. Sual verin ki, bu nədir? Hətta qeyd edim ki, onlara da cavab vermədi ki, mən artıq indi, belə deyək də, araşdırmaların nəticəsində məlum olur ki, o xüsusi təyinatlı olduğu üçün ona xüsusi kod adlar da verilmişdi, Nəsur İlyasa. Məhz 2020-ci il sentyabr ayının 27-sində müharibə başlayan günü biz bildik ki, artıq müharibə başlayır. Evdə heç bir söz demədən, axşam 26-sı axşamlar zəngilər ki, mən bu günü evdə gəlməyəcəm. Biz o kəlməyə dedi. 27-si döyüşlər başladı. İlyas, hətta qeydim ki, Füzuli döyüşlərində çox qəhrəmanlıq göstərdi. Üç dəfə deyilən yerdə mərdliklə döyüşən İlyas, onlar xüsusi dəstələri, en salih hərbi hissənin uşaqlar ilk olaraq onların həmin təpəni onların çıxışlarında qulaq asmışam, videolarda baxmışam. Yarım saatə alınan demək olar ki, üç dəfə deyilən bir yer alındı onlar tərəfindən. Hətta onlar orada alınmaqla belə Nəsur İlyasın belə bir çıxışı olmuşdu ki, Cəbrailə də az qalıb. Demək, hər bir zaman onun istədiyi o idi ki, Cəbrail məhz onun baba yurdu, düşmən tapdağından azad olsun. Bir sözlə, qeyd edim ki, Xocalı faciəsi məhz bizim belə deyil. Tarix dərsi keçirilmək uşaqlara. Hər bir zaman dərs keçən zaman istər aprel döyüşləri danışanda qürurla danışardım. Burada Nəsrov İlyas idi. Demək olar ki, digər onun iş yoldaşlarının adını çox sevinərək çəkirdim ki, onlar bizim torpaqlarımızı qismən də olsa bir hissəsini geri qaytarmışdılar. Hətta bu müharibədən sonra keçilən dərslərdə də qürurla indi artıq uşaqlara dərs keçən zaman keçən dəfə 5-ci sinifə azıq mağarası haqqımız keçəndə orada bir cümlələr yazılıb ki, Azərbaycan torpaqların işğal altındadır azıq mağarası və uşaqlar həmin zaman qürurla mən orada dedim ki, artıq həmin torpaqlarımız bizim düşmən tapdağı altında deyil, bizim
mert demək olar ki, oğullarımızın sayəsində, Azərbaycan Respublikasının ordusu sayəsində və Ali Baş Komandanın rəhbərliyi altında, yəni o prezidentimizin bir kəlməsi var, dəmir yumruq ətrafına birləşir, həmin torpaqla geri alındı və burada da məhz Nəsrov İlyas çox qəhrəmanlıq göstərərək son nəfəsinə kimi, demək olar ki, son damlasına kimi döyüşdü. Qubatlı istiqamətindədir gedən döyüşlər nəticəsində 21 oktyabr 2020-ci ildə qəhrəmancasına şəhid oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bir sözlə, hər birimizi hər bir zaman deyilir ki, səbir versin bizlərə. O çətin bir şeydir səbirli olmaq. Nə bilim? Amma hər bir insan hamı, belə deyək də, həyatdan köçür. Bunlar amma fərqli insanlar idi. Bu 3000 şəhidimiz məhz seçilmiş oğlanlarımız idi ki, həm onların bir çox video çatlarına baxıram, bütün şəhidlərin. Orada şəhidlər haqqında danışanda elə bir sanki hamısı bir-bir seçilmiş, həm xasiyyətcədə, hər bir-birinə oxşayan demək olar ki, oğlanlarımız idi. Həm ailəsinə, həm həyat yoldaşına, həm övladlarına. Bunlar çox fərqli insanlar idi. Elə bir sanki Allah Tala tərəfindən xüsusi həmin orduymuş ki, toplaşmış ki, bizim həmin torpaqlarımızı, demək olar 30 ildən artıq olan, düşmən tapdağı olan torpaqlarımız geri qaytarılsın. Allah bizə səbir versin.